Hazırda Rusiyada yaşayan müğənni Fədaya Laçın, Laçının erməni işğalından azad olunması ilə bağlı Instagram səhifəsində bir neçə paylaşım edib. Müğənni paylaşımında bunu deyib: "Gözlərimiz aydın olsun, Laçın da mənim kimi azadlığa çıxdı. Allah bütün bağlı qapıları açsın inşallah. Allahdan şəhidlərimizə rəhmət, analarımıza səbir, qazilərimizə şəfa, əskərlərimizə cansağlığı diləyirəm." Müğənni digər paylaşımında isə Laçın həsrəti ilə alışıb yanan, hazırda isə doğma torpağının işğaldan azad olunmasına ruhu şad olan Məhəbbət Kazımovun videosunu paylaşıb. Videoda Kazımovun ürək dağlayan fikirləri yer alıb. Sözü gedən videonu